Ha bize çiz doktor bak verdi ha. Çizense tik ver bu aile yaşasın orada. Deden kresli olsun diyor. Ay izra başlı pir Allah'ın izra başlısı. Ölme eşeğim ölme. Gel 2 yıl aile yaşasın burada. Ya bu çiçilikten de öyle akıl. Sonra koymayı bular ki bu insanları çor olup görmeyesiz. Koyup ki bu insanlara kömek eylesin. Ay pir Allah'ın başlısı. Bəzi məmurlar imkanlı şəxslərin mövcud vəziyyətdə az təminatlı ailələrə maddi yardım göstərmələrini əzm edə bilmirlər. Tanınmış idmançı Kamil Zeynallı Pirallahı rayonunda yardım göstərdiyi ailəyə yerli məmurlar tərəfindən təzyiq göstərilməsinə səssiz qalmayıb. Xüsusi karantin rejimi dövründə imkansız ailələrə yardım edən idmançı paylaşdığı videoda bildirib ki, maddi vəziyyət ağır olan ailələrə dəstək olmaq üçün İnci adlı xanımın təklifi ilə Pirallahı rayonuna gedib. Zeynallının sözlərinə görə orayın ərazisində 3-4 kvadrat metrli daxmada yaşayan 6 nəfərli ailəni görəndən sonra onlara ev dikmək qərarına gəlib. Ailəyə ev dikmək üçün rayon ərazisində 2 sot torpaq verilməsini xahiş etsə də icra başçısı Vasif İmanovdan müsbət cavab almayıb. Pirallahı rayon icra hakimiyyətinə səslənən Kamil Zeynallı onu əhalinin güzaranı ilə maraqlanmamaqda iddiam edib. Oturduğun kreslo dədənin deyil deyən Kamil Zeynallının videosunu təqdim edirik. Mən bu ailəyə dəstək olmağa gəldim, çəkdim, göstərdim. Minlərlə, milyonlarla insanın ürəyi ağradı bu ailəyə. O Pirallaha qəsəbəsinin icra başçısı. O günlərim getdim mavinlən oturdum söhbət elədim. Bir dənə cavan oğlanı da İsmaildir. Getdim ki bu ailəyə 2 sot torpaq istəyirəm. Pirallaha qəsəbəsi maşallah olsun, nə boyutdadır. Dedim ki və bu insanlar pis vəziyyətdə yaşayırlar da, bunların burada yaşamaq olmaz. Bizə 2 sot torpaq verin, biz tikək bu ailə, evi tikək torpağın içində ailəni yerləşdirək ora. Çin oğlu oturdu mənə 2 saat, Pirallahın 2 illi planından danışdı. Dedim, hə plan, ne edirəm çıxandan sonra, bu ailəyə torpaq istəməyə gəlmişəm. Bu ailənin də bizə İnci xanım var, o tanıtdı. Deməli, dünən dostlar. İnci xanımı buranın icra başçısı çağırıb. Dünən xanım mənə ağlayaq deyəcək burdur ki, qurban olum Kamil, bunu eşim bilməsin. Necə İnci xanım eşim bilməsin? Sən sakit durasan, bu sakit duracaq, bəs bu zamanda problemi kim həll eləyəcək? Mənə zəhvurdu ki, getdim mən başçısının yanına. Başçı deyib ki buna, sən kimsən ki bu yardım sevərləri, nə bilim, yardım eləyənləri sən çəkib Pirallahıya gətirirsən? Sən bizim işimizə niyə qarışırsan? Kamilin o reklam çəkilişlərinə niyə qarışırsan? Hə? Bu xanımı ofşim otaqda deyilib, sözün deyib. Xanım dedi ki, mən bir də, yəni Pirallahı da yaşayan kasıb adamlara qarşı şey eləməyəcəm. Nədir? Yardım eləməyəcəm. Deyib ki, mən qorxdum deyir. And olsun Allah, ağlaya-ağlaya deyirdi. O başçıya burada müraciət edirəm. Cənab prezident səni ora oturanda o kresloya oturan, dədənin kreslosu deyir. O cənab prezidentimin kreslosudur. Ay icra başçısı, Pirallahın icra başçısı. Ora qoyanda deyib ki, bax, bu kasıb ailələr var, bax, gəl bura, gəl bura, gəl bura, qorxma. Ora qoyanda deyib ki, cənab prezident, gəl bura qızım, gəl bura, gəl bura. Deyib ki, bax, belə kasıb ailələrə kömək eləyin. Sizin etdiyiniz hər bir yaxşılıq cənab prezidentədir, xanımadır, əhaliyədir, dövlətədir. Deyib ki, bu insanlara kömək eləyin. Siz ora qoymayıblar ki, bu insanları çor olub görməyəsiniz. Qoyub ki, bu insanlara kömək eləyəsiniz. Ay, pir Allahın başçısı. Mən bu ailəyə ev tikmək istəyirəm. Mən bu ailəyə ora sığışdırmaq, yerləşdirmək istəyirəm. Amma siz imkan yaratmırsınız. Ya deyirlər ki, burada tikmək olmaz. Gəlin bura. İcazə vermirlər burada. İcazə vermirlər burada tikməyə. Bax, burada biz ev tikmək istəyirik. Deyirlər ki, bura 2 ilə plana düşəcək. 2 ilə. Səsim də bat. 2 ilə plana düşəcək, söküləcək. Tikməyin burada. Həm də deyirlər neftindir bura. Onun ha, üçün, deyirlər ki, neftindir. Yaxşı, bildiyin neftindir. Elə neftə də sizin qardaşınız oturur. Cənab başçı. Orada oturanlardan da. Abi, biz bura ev tikmək istəyirik. Qoymadınız, qoymadınız. Dediniz ki, buranı sökəcəklər. Onsuz da çıxardacaqlar bunları. Dedim, yaxşı, gəl bura, lazım. Dedim, çıxardacaqlarsa, onda dedi, biz bunlara ev verəcəyik. 2 ildən sonra bunlara ev verəcəklər. 2 il. Ölmə, eşəyim, ölmə. Gəl 2 il ailə yaşasın ben burada. Sökülməyəcək. 2 il. Ha, biz buna necə dözək? 2 il burada bu ailənin qalmağına. Necə dözək? Ya, bu çilikdən də öyrə axı. Allah haqqı axşamda, xanım deyici xanım, Kamil müəllim, nə olar? Bu haqda heç kim bilməsin. Mənə çox problem yaradacaqlar. O İnci xanım Pirallaha da yaşayır. O İnci xanıma heç kim problem yarada bilməz. Bizə 2 sot torbaq verdi ha. Çiçisənsə
Tik ver bu ailə yaşasın orada. Deyim ki, sənə halal olsun ki, bak sənə prezidentin koyduğu, sənə o susturdu kresto sənə halal olsun. Yoxsa eləmirsənsə, onda sən nəyə oturmuşsan orada? Nəyə oturmuşsan burada, pir Allahın başçısı? Cənab prezident bura gələndə o başçılar var ha. Hamısı belə dayanırlar, dayanmalıdırlar. Çünki o prezidentin yanında elə dayanma, onu qoydu qırağa. Cənab prezident, hər şey yaxşıdır, hər şey gözəldir. Örtürlər, malalıyırlar, cəmatın bu vəziyyətdə yaşadığını bildirmirlər başçıya cənab.